profesyonel şekilde kurulur. Yok, profesyonel yok. Allah'a emanet. Allah'a emanet. Allah'a emanet. Allah'a emanet. Onların günahları bundan kesin. Bütün yakışı yolda gelen insanlar, sana ibadet edilen insanlar, bütün seni seven insanlar da çok önemli. Allah'ım, oğlum ya Allah sana. Sen geç kusarsan, sen ben işleyeyim sonra. Ben işte daha ona göre, ben geç kusarsan sonra ben biraz fikirleşmeye lazımdı. Biraz görüm, esas ümumi bakım görüşü. Ama ben mesela bir mende hiç çatmıyor bir şey burada bu. Biraz gözüm çatsın. Ben gözümü çok lazım diyor. Öyle şey. Yok biraz ağaç. Yani yok hayır çok öyle sen gözün çıkma oyunu verin burada. Ben gözü çok öyle. O işi yoldurursa da alırız. Foto çıkıyor bunda. Foto kim çıkıyor? Ben o kişiyi kuşlar çıkar. Kitap kaldır yedin abi. Kaldıram kaldıram. Pisler tadı ile gün sağlık ben. Bütün kişiler kendiler herhalde. Ne yapalım yani şu an? Sen bir de buraya gel. Bura, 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 aşağı bura. Gel, gel, gel. Bura. O da lumbar, bir tane getir olur. Hem getir olur, lumbar getir. Evet, burayı. Bir tane orada tutayım lan, belki gel, döşülmesin. Tutulmasın, ben özüm vururum dedi. Bu, bak, şey diyor. Yavaş yavaş öyle yavaş. Tut bravo. Tutar mısın? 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 Biraz çatanıp dur abi. Burada arka çek. Çek arka çek çek çek. Çektim doğru. Bakın görüyorum. Yoksa bu işte söyleşti uzun hani genel şeydi. Bir kez baktım değil mi herhalde çatlamadı. Yarın ben biraz bunları işte zaten işte merhem üstünde. Gel
Yaxşı. Çox doğru mu? Biraz da. Meyvə deyirsən. Biraz oldu təsdiq. Dəyisi var, o şey əsəri var, bu. Tamam. Allah. Tamam. Tamam, şurada onu bir sil silin əsərində. Tonlu olur. Tamam. O neftə çünə ötürmür ya. Onun Ben bu kurdalamanın özünü çırarım ben. Eksi var orada. Hayır bir çal vardı. Tezde çalan kalktı. Eksi dur göktüğünü öne sürüyün abi. Tozdan toz olandı yani işte o şey, boya götürdü o. Yakışmayın gedim gecdi. Avtobusa dönmüş. Ay mutlu sabah gelirsen ölçünə məşğul olarsan. Ha, yaxşı olsa şey yiyəcəm. Ha, yaxşı olsa. Oldu, gecə qalan bu axşam bu təm işləməliyəm bütün. Ay очень мало, даже меньше нашей Луны. Долгие годы он был единственным небесным телом, которое вращается на таком расстоянии от Солнца. Но в 2005 году астроном Калифорнийского космического института Мазала должен был пробежать Солнечную систему и связи на них. Я просматриваю данные, полученные прошлым месяцем. Yerə mahnı tapdınız deyirəm. Mənim bütün hamdramız kimi tanıyırım. Pasportda Sabir gedir adım. Burada Sabir Chopuroglu. 1956-cı ildə borç alınıb. Deməli, baş keçid deyilən məhəllə bölgəsində anadan olmuşam. Qış bizdə çox soyuq olurdu orada. İçəri soba qurdu. Soba idi içəridə. O sobanı bayıra çıxardırdı. Çıxardan vaxtda Nənəm dedi, çıx balı yuxarına, o turbalar vardı üzüstürəmə, bor dilər, balardı, onlar bir-birini keçirmişdi, çıxardırdı. Çıxana çıxardanda bütün əlim, bütün hiss olurdu, qaf var adı belə. Bardaqlarım hiss edir belə. Amma bayırda o divarı artmışlar onlardan, yaz başdı. Bir də baxdım, əlim qaradı, əlim başdan divara vurmağa da belə. Ləki, bardaqlarım vurdu, barbağım üzəri qaldı. Bir yerimə belə bir ideyə gəldi, yanından gördüm, nəsə də qaralama divarda nəsə də alındı yanısı. Bu çox maraqlı şey oldu. Yəni bundan sonra da kimsədən o vaxtlar mən uşaq idim. Yəqin naftalan deyir eşitmişəm. Bir də oradan bir naftalan neft gətirmişdilər. O qətran kimi qala bir qatı bir maye idi. Küncə dururdu bilmirəm köçdüdü orada. Yəni müalicəni etmək üçün kimisi gətirmişdilər o vaxtlar. Yəni götürdüm mənə baxdım belə bir qara mayedən qatıldım, qaba tökdüm. Ondan başladım divarlara belə əllərimlə yəni şəkillər çəkməyə. Çox şey, aparatın yaxşıdır yaqında, belə spes qırtdı. Biraz aşağıda. Yalnız. Aha. Çək al. Yalnız. Yeriniz də çox darısı qaldı. Ha, yerim o... Hepsiz dərəcədə darısı qaldı. Düz deyim, altınalar adətən balaca olur. Amma yox, amma baxır, hansı rəssam üçün də? Rəssam var, balaca oturur, məsələ, qrafika şəkildə şeyini işləyir. Tursuna peron işləyir. Əlbəttə onun üçün yeri. Amma rəssam var, böyük maşrabda əsər işte, bu böyük maşrabda əsər uzaqdan baxılmalıdır. Sən böyük bir yer lazımdır hardasın. Çünki əsər, ölçüsü böyükdür. Amma mən o qədər ölçüsü böyükdür, yerim balacadır, mən öyrəşmişəm. Bunu da mən Xəlçə Muzeyi üçün nəzərdə tutmuşam. Burada həm neft qarışığı var, həm də ki, demək ki, yağlı boyadırlar. Yəni bunu mən istəyirəm Xəlçə Muzeyi, Allah qoysa bizim Böyük bir xalçə muzeyimi tikiləcək. Yəni mən bu eskizlərimi bizim çox... Bunu hədiyə eləyəcəksiniz. Hədiyə niyə edirəm? Hədiyə bu dəstər hədiyə vermək olmaz ki. Hədiyə niyə yox? Ağır qoşları gələr alsınlar. Siz qazet demək hər gün çıxır, eləmi? Bəli, gündəlik informasiya, mən bugün çatdırmalıyam. Amma bir dənə xahiş edirəm, bax qazetlik bir dənə jurnalı gəlmişdi. Yaxşı olan deyə, çox şey orada şey yapmışdı orada. Qazet olar bir dəqiqə zəhmət olmasa. Bu qədər yazsa olsun, yazın müəyyən şeyləri. Burada yazı. Sağda peşə. Bu sağda peşə adamın. Burada bəzi yazıb nədir bu qəzetdə? Yəni maraq, kriminal məsələ o təmasla bu ayrıdır. Bir müsahibə, cəmiyyət. Amma bunu sən rəssam da yazırsan sağda peşə adamı. Və mən saporunda tutuyam ki,
Salam Yusuf, ne iyisin? Ne var ne yok? Sağ olun. Rahim oradadır. Sağın içine geleceğim diye. Öyle bildim evdedir, yakışı önden gelirim bu. Haa, yakışı. Ertuğrul'a bir yerim sağa vermedim şeyi. Yakışı, yakışı. Haa, yakışı oraya çay iş yaparsan bir tane veririm, hediye verirse şekli ranke. Hediye, bilmiyorum, bakarım dersinden. Evet. Yaxş baxarıq da bir ara mən gündə pul kəsmirəm ki mən kim verəm pulu. Allah yıxırıq. Allah yetirsin, yenə getirsin Allah. Amma həmişə bizə pul vermirlər, gördün. İş iş hamısına yaxşı, rəsmə sələm ən yaxşı işdir ki, yaxşı asır evində qal. Pul balaca bir nədir? 15 manatlıqda pul yeyib gedir. Amma iş də asır evindən uşağına bu gün aparır, uşağın özünə verir. Onun özəmsən başa düşsən, bax böyük şeydir. Ondan qiymətlidir. Pul onlara ne? Onların pulları imkanları var, hamısı yaxşıdır. İhtiyacları yoktur ki pula. Ay verdim, onun özünü kamrana verdim. Bu kızıdır, kızına yedir. Özünü gene ikinci defa edilmez ki. Çünkü kızına verir daha da yaxşıdır. Onların özleri de mesela maşallah imkanları var, pulları var. Yani öyle ihtiyacları da yoktur. Mən elə məsələt görürüm, pul hamısından yaxşıdır. Pul dediğimde o şəkil. Baxar ki yaxşı. Allah. Orada şey de nedir, naftalandan saçım düzeltti, dedim saçım çok şeylenmez, dedim ben seni eleyeceğim, ben kopya maradon olacak. Dedim lazım böyle doktor, ama saçım dediğim gibi bazı şeyler. Belli bana da o zaman şey var, bellesin. Ve geldim, diyorum ne kadar veririm, 2-3 maat veriyorum da, dedim ne diyorum, 22 maat vermezsem diye. Orada? Ha, şöyle, çok pahalı. 22 maat. Dedim ne kadar böyle, ne neysen başım, ne güzelse 22 maat. Öde özne yok, pul orada kasa var, orada kulak kesmemeyiz. Bir kapı da böyle dedim, oğlan menajere dedim, dedi lazım sabrım, sana bir sabrım, sana bir kapı sabrım dedim. Çöpele okşan. Buranın benim Allah'ım sana bak diyorum. Bakıda iki çeyreden cevap şu anlar var. Böyle futbol olmasın. Bir dayı koy sana bir yerde şekil çektirin. Ben de oğluma diyorum, Rahim'e gireyim, buna bir mektup yazıyor, numara donuyor. Bu şekilde yollar diyorum, Buratiye, tutarken seni bir akşam partimizi çekerim sonra. Sonra geldi sen bir Dubai'den böyle bir serviz getirdin. Oh, sağ olun. Olmaz, ona hiç onu seçmedim. Düz getiriyordu ora. Ha, çok sağ olun. Çok Çiğnimde daha çok, çiğnimde. Dizlerde? Evet. Dizlerde olur, dizlerde.
Dizlərində? Dizdə yox, mən buralarda var, bax, buralarda. Mən burada bir həkim var idi, baxdı, dedi, sağa bir düşür, 2 manada deyil, desə, bax, əyəsin köy olar. 14-12 manada, soqalına ziyan var. А это песок тоже, кто-то нарпал там. Да, песок был отходит, да, он же... Ну все, это не вид. А вот это, да, отсадил, отпался. Замечательно. Данное произведение. Тоже, но они интересные, да, тоже. Можно сказать, вот картина вечная в том отношении, что краска, краска выгорает, блекнет и еще что-то. Нет, не выгорает ничего. Да, конечно, чувство сделать. Миллионы лет жителей, она еще миллионы лет. Вот эту картину вы за 5 дней написали. Так, я это не сделал, да. Зайди, аж кюльты кюльты. Gələndə hər yerdə bir dənə baratəcə neftinin bu neftə gətirəcək dediyiniz mən hazır olunan aldım. Gözdən əsas üçün var. Çox olur.
sap gözü yaptı sonra. Gözü sildim ben. Gözmeliydim onu. Girip sulamalıyım ki. Sen cine baktın bunu. Güneşli gün yolu beslenmişim. Sen bu cevap ver.